bircə dəqiqə vaxtın ayrıq gələrdi, bircə dəqiqə. Yəni çox istəyirdim onu ələ sıxmaq. İnşallah səsim yəqin çatar. Bir kömək istəyirəm ki, bunu lazımdır. Yəni xəstəliklə bağlı. Respublika Mərkəzi Klinik Xəstəxanasında müalicə alan yaralı qazimiz, əslən Şəki şəhər sakini 2-ci Qarabağ müharibəsi iştirakçısı Qarayev Xəyal Valehoğlu prezidentə müraciət edərək, onun müalicəsində ona köməklik etməyi xahiş etdi. Xəyal Qarayev prezident İlham Əliyevə müraciətində sakini olduğu Şəki şəhər millət vəkilinin və Şəki şəhər icra hakimiyyətinin başçısının da onunla bir yaralı olaraq maraqlanmadıqlarını dilə gətirdi. Qazimiz və anasının dediklərinə görə onlara aidiyyəti qurumlar və yaşat fondu tərəfindən heç bir təzminat ödənilməyib. Qazimizin yalnız özü kimi qazilər və sıravi insanlar ziyarət edirlər. 30 sentyabrda könüllü olaraq döyüşlərə qatılmışam. Ailəliyəm, iki evladım var. Ailə uşağımı qonşulara əmanət edir, birinci Allah'a ikinci qonşulara əmanət edir, döyüşlərə gitmişəm. Tərtər adres qalıb döyüşlərdə iştirak etmişəm. 21 oktyabr günü Tərtər İsmailbəyli kəndində top ateşinin nəticəsində Alın nahiyyəsindən qismanasına yaralanmışam. Ondan sonra məni papayla göndərdilər. Papayla sadəcə mənim gözümə və başıma baxmağa, gözümə və qulağa başıma ehmiyyətə farkına salmadan mənə qızdırmamı ölçüb COVID və pneumoniya diaqnozu qoyub Şəmişəhərə göndərdilər. Yəni başımdan heç bir aparat salmadan. Başımın ağrısında pilləci ciyərimlə bağlıdır. Həkimlər, mən xahiş edirəm, başımı aparata salın, mənim başımda ağrılar var. Mənə dedilər, ciyərlə əlaqəli başımda ağrılar. Yaxşı, ciyər sağaldım, çıxdı. Əlində kağız verdilər, məziyyət kağızı. Bort oldum, gəldim, ağrılarım dəyəmədi, yaxşı. Covid idim, pneumoniyadım, hamısı keçdi, getdi. Sonra təzə ciyərimi sağaldılar, təmiz çıxdı. Yaxşı, baş ağrılarım niyə çıxmadı? Bas sonradan, yəni bağlı saçısı bort oldum. Ondan 10 gün sonra başladı belə fəsadlar çıxmağa. Fır buradan çıxırdı, batırdı, buradan çıxır, batırdı. Həftə də bildilər, rakına razı şey götürdülər, o da təmiz çıxdı. Bildilər, rakı dönləri minnəti. Sonradan öncə çevir aparanda sonra dedilər ki, sinirdə, udardan sinir damar var, şişir, partlayırdı. Şəkçədə qanmazlı ucubatından vurub sistemi partladırlar. Şəkinin ses tiralarına razıyım, amma ki, orada nevrologun, yəni həkim yoxdur, qanan həkim yoxdur. Ses tiralar sağ olsun, qulluğunda edilərəmiz, Allah hamısının canına sağ olsun. Amma qanın insan lazımdır ki, bu adam təzimin ölçüb sola sistemi olmaq lazımdır. Sistemi ilə tat uzadı qola bulmaqla insan sağlam şey deyil. Mən prezidentdən xahişim odur ki, bir dənə çox xahişliyim, cənab prezident. Mən sənə əsgərimlə, nə vaxt edirsə sənə qulluğundayım. Sağlam, ayaq alın, hər ədəd sən hansı döyüb etsə getməyə hazırlar. Könüllü olaraq xahişliyəm, yəni sözlərin diqqətini nəzərə alın. Ya güclü bir dənə nevrolog təyin edin mənə. Baxsın, mən iki uşaq atasıyam, istəmirəm ki, onlar sabahların xəstə kimisə əlində qalsa yemək, yolla pis döptüm, yıxılır. Baxsın, şəkim də daim baş üzərində. Bayrağım, bayrağım, sinəm dərdi həmişə. Bir dənə xahişim odur ki, əgər bir dənə güclü nevrolog varsa, mən ona təyin edin, bir dənə vaxtınız varsa, yolunuz buradan ikinci bircə deyil, qalıb o otağa deyil. Bir dənə o dediniz, dəmə yumruğunu sıxmaq istəyirəm, çox xahiş edəcəm, verdim. Mən həmcə süreç qədər sizə dəstək vermişəm və sona qədər də sizə dəstək verəcəm. Mən oğlum valla əziyyət çəkib, dözə bilmirəm gözümün qalanında. Bu, yəni, müalicəsi də dəqiq bu xəstəliyinə görə, burada olunmur müalicə. Bura travmatologiyadır, bunda nevrologiyadır, sinir, pis tutular olur. Zulur, yəni bunu düzgün diaqnozu tapılsın, düzgün yer edinləndirilsin.